Mən Abşeronda doğulmuşam, amma öz yaradıcılığımda bu torpaqlardan yüksəklərə, Golf Stream'dan və Sakit Okeandan gələn küləyin Eskimos torpaqlarının və Afrika qitəsinin küləyi ilə toquşduğu yerlərə qədər qalxdım. Bu stat Mircavad Cavadovun, Abşeron məktəbinin yaradıcısı, rəssam, onun sözləridir. Təbii, yəni müəyyən mənada məni, məsələn, şəxsən məni bir Azərbaycan bəstəkarı olaraq ifadə edir. Nəyə görə? Çünki bayaq Niyaz müəllim qeyd elədi konfliktdə, qərb və şərq konflikti və s. məsələləri. Azərbaycan bəstəkarı fenomen olaraq, yəni ümumiyyətlə belə bir varlıq olaraq yeganə bəlkə bəstəkardır ki, bu iki tam bir-birinə yəni zidd olan fəlsəfi düşüncələri, tam bir-birinə zidd olan musiqi quruluşlarını və təfəkkür tərzini özündə üzvi şəkildə birləşdirə bilir. Yəni bu yəni yeganə dünyada, yəni başqa məsələn Azərbaycanın coğrafi sərhədlərindən kənara keçsəz, belə bir bəstəkar tapmayacaqsınız ki, üzvi şəkildə bu iki təfəkkür tərzini özündə birləşdirə bilsin. Əslində hər şey nədən başladı? Hər şey yəni bu şəkildə gördüyünüz iki Azərbaycan bəstəkarından başladı. Onlardan biri Üzeyir bəy nə etdi? Üzeyir bəy Azərbaycan xalq musiqisinin əsasları kitabını yazdı. Bu Azərbaycan xalq musiqisinin əsasları ilk cəhd idi ki, Azərbaycan bəstəkarı, ümumiyyətlə belə desək, yəni şərqdə ilk bəstəkar musiqini bizim terminlərlə desək, muğamatı sistemləşdirməyə cəhd etdi. Şərq bəstəkarı bu yəni sistemlərə sala bilmir, yəni sistemləşdirə bilmir və bu ilk cəhd idi. Yəni Üzeyir bəyin yazdığı həmin kitab və Üzeyir bəyin əslində yazdığı həmin kitab bizə Azərbaycan bəstəkarlarına bir istinad pərdəsi oldu. Yəni biz ona istinad edib artıq dünya musiqisinə yeni nələrsə verə bilərik. Yəni yeni töhfələr verə bilərik. Bundan başqa Qara Qarayev, yəni şəkildə gördüyünüz ikinci bəstəkar Qara Qarayev isə yəni sizə də məlum olduğu kimi dünya musiqisinin, qərb musiqisinin, yazılı musiqinin, yəni kağızda olmayan musiqinin gətirdiyi ən son nailiyyətlər, ən son tendensiyaları öz musiqisinə inteqrasiya edə bildi. Yəni, məsələn, bir adamın yaradıcılığında həm impressionizm, həm ekspressionizm, həm datkafonik üslub, yəni Rus məktəbi, eləcə də təbii ki, yəni Azərbaycan bəstəkarlığı məktəbinə xas olan xüsusiyyətlər birləşdi. Yəni, bu çox fenomenal bir hadisədir. Ümumiyyətlə, dünya musiqisi üçün çox fenomenal bir hadisədir. Və bu iki bəstəkarın yəni töhfələrindən Azərbaycan musiqisinin dünəni formalaşdı. Yəni biz artıq deyə bilərik ki, məsələn Azərbaycan bəstəkarlıq məktəbi deyilən anlayış mövcuddur. Çünki bəstəkarlıq məktəbi deyilən anlayış ümumiyyətlə çox nadir bir haldır. Hər bir ölkədə, hər bir yəni hər bir quruluşda bu yəni yaranmır və xüsusən də Azərbaycan kimi çox kiçik bir ölkədə. Amma bu yarandı. Mən bu növbəti slaytda isə mən deməli danışmaq istəyirəm ki, yəni bu yaranandan sonra mən nə etdim? Və yəni gənc bir bəstəkar olaraq mənim qatqım, yəni nədir? Mən çox düşünürdüm bu barədə ki, mən ümumiyyətlə nə edə bilərəm? Yəni mənim estetik görüşlərim nədən ibarətdir? Və təhtəl şuurum bir impuls verdi mənə. Mən anladım ki, əslində mən qurama yazıram. Qurama yazıram deyərkən, yəni belə deyək, musiqi ilə qurama tikirəm. Çünki ümumiyyətlə mən bu quramaları uşaqlıqdan, yəni çocukluğumdan görürdüm, yəni gözümün qarşısında. Həm də Lalə xanım Afşar, məşhur sənətçimizin, onun quramalarını da görmüşdüm və bu mənə təsir etmişdi. Amma yəni bir konsepsiya olaraq, bir təfəkkür tərzi olaraq qurama nədən ibarətdir? Qurama kiçik parçalar, yəni istifadə olunmamış, qıraqda qalmış, başqa rənglərdə, başqa teksturada olan parçaların hamısının birləşməyidir. Yəni bir yerə gətirib onu tikirlər və belə bir sənət əsəri ortalığa gəlir. Və belə deyək, muğamatın özündə də qurama konsepsiyası çox yaxşı işləyir. Yəni belə deyək, yəni xüsusi bir mərkəz yoxdur. Şöbələr var, şöbələrin içərisində güşələr. Yəni bu sanki bir qurama tikirsən kimi musiqi ifa olunur və yaxud da musiqi yazılır. Çünki bu ifaçı və bəstəkar qarşı durması qərbdən yaranmış tendensiyadır. Şərqdə bəstəkar həm onu
yazır şərq bəstəkarı. Həm onu yazır və həm də ifa edir. Mən anladım ki, mən qurama yazmaqla məşğulam. Və əslində bu qurama bütün həmən o iki bəstəkarın gətirdiyi yəni yeni yaradıcılıq üslubları, yeni tendensiyaları birləşməyi idi. Və bundan başqa isə bütün dünyada gedən hadisələr, yəni mən yəni xoşbəxtçilikdən məsələn Amerikada təhsilimi, musiqi təhsilimi, bəstəkarlıq təhsilimi davam etdirdim və orada yəni yaranan musiqi yəni yenilikləri öz əsərimə, yəni öz əsərlərimə yəni gətirmək uğrunda yəni çalışırdım. Və mən anladım ki, deməli əslində əsl yəni yeganə töhfə verəcəyim, yəni dünya musiqisinə mənim verə biləcəyim yəni yenilik bundan ibarət ola bilər ki, mən əslində qurama yazmaqla məşğulum. Və çox maraqlı bir hadisə baş verdi. Quramanın ifasından sonra mənə tanımadığım bir bəstəkar yaxınlaşdı, dedi ki, sizin əsərdə New York Uptown məktəbinin təsiri hiss olunur. Mən onda anladım, yəni bu mənim çox xoş bir şərh idi. Çünki mən başa düşdüm ki, deməli, Bakı küləyi ilə həmin o Gulfstream cərəyanı qarşıdıra bilmişəm. Yəni biraz ondan, biraz bundan bayağı Erkin müəllim deyirdi. Yəni bir qrup bir şey yarada bilmişəm. Gəlin bu quramaya biraz bir neçə dəqiqə dinləyək ki, sizdə təəssürat olsun ki, yəni musiqi quraması nə cür olur? Deməli, bu əsərin çox yəni əvvəlidir bir neçə dəqiqəsidir. Deməli, yəni siz artıq qulaq asanda yəni eşidə bilərsiniz ki, burada bir neçə lay, bir neçə qat var və bir neçə estetik alan ümumiyyətlə birləşiyidir. Yəni bu sitatlardır. Yəni Qara Qarayevində yaradıcılığından hansısa bir sitat var, Üzeyir Bəydən hansısa var və bu çox yəni mənə elə gəlir ki, ümumiyyətlə belə bu auditoriya müasir musiqi auditoriyası deyil. Və ona görə çox qəribə səslənə bilər, yəni ümumi əsərin səslənməyi. Amma yəni məsələ də bundadır. Məsələ də bundadır ki, ümumiyyətlə Azərbaycan bəstəkarı ilə auditoriyanın arasında çox böyük bir uçurum var. Yəni mən bayaq bir proqnoz verdim ki, dünən dostum Tahir Büşovla söhbət edirdim. O dedi ki, yəni deyirdi ki, dünyanın akademik musiqisinin mərkəzi haradır? Darmştatdırmı? Yəni əvvəl Darmştat şəhəri idi, sonra New York şəhəridirmi, yoxsa Moskvadırmı? Amma biz qərara gəldik ki, dünyanın mərkəzi Bakıdır. Çünki burada baş verir hər ən son tendensiya və o ən son yəni ən son yəni bəlkə də biraz sizə qəribə gələ bilər, bəlkə skeptik yanaşa bilərsiniz bu məsələ, bu proqnozda təbiidir, yəni. Amma yəni dediyim kimi o iki təfəkkür tərzinin iki sistemin qarşılığından, yəni qarışmasından yaranan yeni bir sistem, yeni bir baxış tərzi
mən hesab edirəm ki çox yəni nadirdir. Yəni bu ona görə mən yəni bayaq biz də yəni biz Bakının dünyanın akademik musiqi mərkəzinin mərkəzi hesab edə bildik yəni. Və bayaq uçurumdan auditoriyayla uçurumdan danışdım. Əslində burada iki tərəfin də mən hesab edirəm ki müəyyən mənada məsuliyyəti var. O məsuliyyətin biri ondan ibarətdir ki, Azərbaycan bəstəkarları auditoriyanı bəzi hallarda düşünməyib daha geniş auditoriyaları düşünürlər və onların arasında anlaşılmazlıq, yəni baş verir, dialoq baş vermir. Amma o biri böyük bir məsuliyyət isə ondan ibarətdir ki, ümumiyyətlə Azərbaycanda ciddi musiqi sahəsinə maraq bir o qədər yəni yaxşı deyil. Yəni bir o qədər gözlənilən deyil. Məsələn, siz indi məsələn, zalda əyləşənlərdən soruşmaq olar ki, Qara-Qarayev Beynəlxalq Müasir Festivalı oldu. Beynəlxalq Müasir Musiqi Festivalı. Yəni, neçə adam, məsələn, o festivalın konsertlərinə getmişdi? Yəni, məsələn, 1, 2, 3, 4. Aha, təşəkkür edirik, yəni, çox sağ olun. Bu, amma, yəni, bu göstəricidir. Deməli, siz, yəni, böyük, əslində, hesab edirəm ki, yəni, siz itirmişsiniz, biz də sizi itirmişik. Müəyyən mənada bu dialoqa gəlib bir-birimizi qazanmalıyıq. Yəni, çünki bu sual həmişə bizdə verilir. Niyə bizdə indi Qara-Qarayev yoxdur? Niyə bizdə Fikrət Əmirov yoxdur? Bizdə həqiqətən də Azərbaycan musiqisində Qara-Qarayev yoxdur. Amma bizdə Ayaz Qəmbəli var, bizdə Səid Qəni var, bizdə Tahir Bişov var, Firun Allahverdi var. Yəni, bizim cəmiyyət sanki ikinciləri, duplikatları sevir. Amma yeniləri sevməyə, yəni yeniliyə açıq olmağa mən sizi çağırıram. Təşəkkür edirəm.